Türkiyə müxalifəti ölkədə keçiriləcək prezident seçkilərinə vahid namizədini açıqlayıb. Altılı masanın prezidentliyə namizədi Cumhuriyyət Xalq Partiyasının lideri Kamal Kılıçdaroğlu olub. Bu barədə qərar martın 6-sında Millət Koalisiyasının keçirilən iclasında alınıb. İclasdan sonra Kılıçdaroğlu tərəfdarlar qarşısına çıxış edib. Alınan qərar əsasən, əgər Kamal Kılıçdaroğlu seçilərsə, Milli İttifaqda yer alan partiya sədrləri prezidentin köməkçiləri təyin ediləcək.